Hal-hazırda heç qara olmayan bir şey fikirləşin. Fikirləşin, yorumlara yazın. Mərzə girə bilərik ki, fikirləşdiyiniz o şeyin qarasını bu videoda görəcəksiniz. Hər kəs salam dostlar, mən Samir və YouTube kanalıma xoş gəlmişsiniz. Bu videoda yeni bir challenge-a başlayırıq. 24 saat boyunca tək rəng challenge-ına başlayırıq. İlk rəngimiz qaradır. Qara rəngi özüm də çox sevirəm. Buna görə də ilk rəngi qara eləmək istədim. Növbəti videoda hansı rəngin olmasını istəyirsinizsə, yorumlara yazmağı unutmayın. Bugün özdə hava da qaranlıqdır və yağıntı da çoxdur. Ona görə də çöldə çox çəkiliş eləyə bilməyəcəyik. Amma bunun üçün də keyfimizi məncə pozmayaq. İndi isə videoya... Samir! Hə? Mənim poçtum. Baxım, gətir, görüm bu, gətir. O, məzələnsən ola. Uşaqlar, videonun içində oldu doğrudan bu həqiqətən. Google AdSense-dən mesaj gözləyirdim. Yəni, mənə məktub göndərməliydilər, YouTube-la əlaqədar bir şey. Və bugün gəldi, qara rəng kipraf bizə düşdü. Mən indi bu açmaq istəyirəm, amma ki, video çəkilir, sonra açaram. İzləyicilərim daha önəmlidir. Hər neysə, indi isə videoya keçək. Bəli dostlar, indi hamamdayıq və gördüyünüz kimi qara bir diş pastası almışıq. Ömrümdə buna ilk dəfə də istifadə edirəm. İnşallah qara çıxar, çünki bilmədiyi elə bunu aldıq, gətirdik. Ay da, məzlənən sən ala, ürəyimə dammışdı, bura boz çıxdı. Bu marketdəki satıcı dedi, axı bu qaradır, buna bax, bozu görsənə. Nə iyrənc görsən, ona bax. Həqiqətən də ağzından kömür hissi gəlir. Doğrudan Allah haqqı yoxlayarsam da. Bəli dostlar, gördüyünüz kimi şalvarım var. Bu qara rəngdədir, bunu yenəcəm. Daha sonra isə qara sarıçqam var, bunu yenəcəm. Bu ən çox sevdiyim sarıçqadır. Daha sonra isə qara sumkam var. Çəkilişlərə gedəndə bu sumkadan istifadə edirəm. Buradakı ilə fikir verməyin, amma ki gördüyünüz kimi qaradır. Bu prosto bəzəkdir. Ayaqqabılarım da qaradır, prosto indi ayaqqabılarımı oraya gətirməyim. İndi isə bu paltarlar yeyinim və sizə göstərim. Daha sonra isə marketə girməyi planlaşdırırıq, görək qara nə tapırıq. Paltarı yenim, gəlirəm. Bəli dostlar, gördüyünüz kimi paltarı geyindim. Fərq edir ki, belə geyinsən, daha simpatisini görsənsən. Onun üçün gördüm, mən də geyindim. Amma özümə heç simpatisini hiss eləmirəm. Hər neysə, mən şalvar da bir dənə çək, qara rəngli şalvar da geyinmişik. Qardaşım, hara gəl, Eyfel qülləsi kimi qalxır. Yəni, qara badlaska, qara sarıçka və qara şalvarım var. Corablarım belə qaradır. Mikrofonumuz da belə qaradır, amma ki, ağ rəngdə onsuz da mikrofon olmur. Qara rəngdə hətta sumkam da var. Kutkam da qaradır uşaqlar. Prosta ki, kutka... Korona deyiləm. Prosta ki, kutkanı evin içində geyinmirəm. Kutka isti deyil. Belə inşallah alınsa kadrlardan görəcəksiniz. Sumkanı da sizə göstərim. Doğrudan simpatisini görsən, hə? Doğrudan, yaxşı. Saçım başqa rəng olsaydı, saçımı da rəngləyərdim Allah. Qara boyana pfff elə eləyərdim. Hər neysə uşaqlar, indi başqa planlarımız var. Gedirik marketə. Marketdə inşallah çəkilişə icazə verirlər. Çəkə bilməsək, ağlımızda bəzi şeylər var. Alacaq, gətirəcəyik. Onlarla abedimizi eləyəcəyik. Daha sonra isə abed eləkdən sonra da axşamın düşməyini gözləyəcəyik. Və çox super bir ideyam var, ora gedəcəyik. Bu qədər getdik. Bəli dostlar, indi marketdəyik və gedirik qara nə məhsul var onları alacaq. Semizqa tapdım qara rəngdə. Bəli dostlar, artıq evdəyik və marketdə başımıza gələn hadisələr siz də gördünüz. Gəldilər, görüntülər sildirdilər, amma bir görüntünü sizə təqdim eləyə bildim. Nəysə, bura bu tutub ağzımıza fokus. Hər nəysə, deməli, uşaqlar, gördüyünüz kimi belə bir qara makaron almışam. İndi hal-hazırda günortadır və günorta pişirib dadına baxacaq. Daha sonra isə içmək üçün qara bir dənə Pepsi almışam. Daha sonra isə qara cipsi və qara tirkoç almışam. Daha sonra isə tane etmək üçün şokolad almışam və damaq üçün isə semizqa almışam. Halal deyib, Allah qəşəng qarasını tapıb gətirdi. Nəysə, ən sonuncu isə bizə ən önəmli olan bir şey, qara salfet qalmışıq ki, yeyib içəndən sonra əllərimi siləyik. İndi makaron istəyirəm ki, pişirib dadına baxaraq, çünki ömrümdə iki dəfə qara makaron yiyəcəm. Bəli dostlar, hal-hazırda makaron pişirmək üçün suyu qaynamağa qoymuşam. Bəli dostlar, su qaynadı. Hər kəs salın, bugün Samirin mətbəxində bir gün keçir, nəysə. Deməli, bir qaşıq uşaqlar duz tökürük, bir çay qaşığı. Sonra partlamışdı Allaha. Bəli, gördüyünüz kimi bunları da tökdük. Mamam deyib ki, qazanı dəmir qaşıqla qarışdırma, altı cızılır. O nə edirik? Mamam dediyinə qulaq asırıq. Bəli dostlar, bir o qədər də qara olmayan makaronumuz hazırdır. Ketçap, prosto ketçapımız qırmızıdır, qara ketçap tapa bilmədik. İndi bir dənə yiyim, dadına baxın. Və bunu alanda öyrəndim ki, bu makaron pəhriz üçündür. Müzik
kameranı söndürüm, bunları yiyeyim, biraz vaxt geçsin. Ağlımda çox gözəl bir ideya var, gedək ora. O yeməkdən də dadaq, sonra isə günü tamamlayaq, bu qədər. Bəli dostlar, dostumu evə ötürdüm və hardasa bir yarım saatdan sonra görüşəcəyik. Hal-hazırda saat 19:34-dür, yəni 8:26 dəqiqə qalıb gördüyünüz kimi. Dostlar, gelmemişdən əvvəl evdən gördüyünüz kimi belə bir maska da tapdım. Maska da qara rəngdir bəxtindən. Və bu arada zəhmət olmasa linsləməyin, çünki bundan yəni bərbərlərdə də olursa, demək ki, bu linslənəcək bir şey deyil. Sadəcə video üçün edirəm və həmcə normal bir şeydir. Hacı yaxşı da. Nəyəsə, biraz qurub sizə göstərib, sonra gedib quruyandan sonra çıxardacaq. Qızlar, bunu necə belə səbrimi çatır eləməyə? Ayda əsəbləm çorlandı. Uşaqla getdikcə Batman oxşayıram. Bəli, gördüyünüz kimi elə bir burnum yoxdur, ən neysə maraqlı oldu. İndi qurmağı gözləyəndən sonra qopardacam, sonra isə gedəcəyik qara burger yeməyə. Bəli dostlar, hal-hazırda Black Star Burger-dəyik və menyunun ən qara burgerini və ən qara içkisini zakaz eləmişik. İndi gözləyirik. Görək, indi qara qamburger həyatımda ikinci dəfə deyirəm, düzdür. Amma ki, birincinin dadı da oradan yadımdan çıxıb. İndi burger gəlsin və dadına baxaq. Gördüyünüz kimi də paltarımı da dəyişməmişəm, elə qapqara qalıbdır. Hava da olur ki, artıq qaranlıqdır. Bu qədər, indi gözləyək, görək nə olacaq və yeməyin dadına baxaq. Bəli dostlar, indi zakazımız gəlibdir, bir dənə göstər. Gördüyümüz kimi qara qamburger zakaz eləmişik. Bu Black Burger sayılır və qara içki zakaz eləmişik. Prostaki içində çay gəlibdir. Amma neysə, birinci qara əcəklərimi taxım. Bəli dostlar, gördüyümüz kimi qara əcəklərimi də geyindi. İndi bunu çıxardaq və qamburgerimizin dadına baxaq. Bunu çörəyini necə qara edirlər? Çayla qamburger. Şey. Gördüyünüz kimi qamburgerin içi belədir. Bəli dostlar, gəldik videonun sonuna və daha çox belə videonun gəlməsini istəyirsinizsə, işləyim kimi təbii ki də bunu like atmağı bilə bilərsiniz və növbəti videoda qaradan başqa hansı rəngin olmasını istəyirsinizsə yorumlara yazmağı unutmayın. Ən çox like hansı yoruma gəlsə, növbəti videoda onun dediyi rəng edəcəm. Bu qədər. Öpürəm hamınızı, özünüzə yaxşı baxın, sevirəm sizləri.